Bugünə qədər heç bir cavab gəlməyib, 11 ayda bizlə maraqlanan yoxdur. Bu insan nə yeyir, nə içir, mənim bu Qarabağ əllim, bu xəstəm nə yeyir, harada yaşayır, nə cür yaşayır. Prezident bizə təqaüd verir, prezident təqaüd alırdı, biz pensiya alırdı. Niyə görə hamısı kəsilməliydi? Əgər biz fiktivini çıxmışdıqsa, prezidentimiz bizə niyə təqaüd verirdi? Mənim sözüm prezidentimizədir. Ali baş komandamız, sənin ətrafındakı məmurlar sizi bizdən irgəndirir. Bizim sözümüz sizədir, sizə. Mən sizin dəfələrlə gedib prezident qarşısında duracaq. Yolunuzda dayanıb sözümü deyəcəm. Eşidin məni məmurlar, siz qan içənsiniz. Sosial Müdafiə Nazirliyinin önündə etiraz edən Mingəçevir sakini Aydəgül Əhmədəliyeva qeyd edir ki, onun həyat yoldaşı Xəyali Əhmədəliyev 1993-cü ildə Azərbaycanın ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə iştirak edib və yaralanıb. Cavan olduğu və 50 üstünə götürə bilmədiyi üçün 2000-ci ilə qədər 50-yi almayıb. 2000-ci ildən başlayaraq 50-yi bərpa olunan Xəyali Əhmədəliyev 2021-ci ilin oktyabr ayında 50-liyi və prezident təqaüdü kəsilir. Ondan bəri dəfələrlə müraciət etsələr də imtina cavabı gəlir. Daha ətraflı video müraciət. Əhmədəliyev Aydəgül Məhəmməd Əli qızı, yəni Əhmədəliyev Xəyali Əhmədağa oğlunun həyat yoldaşı. Həyat yoldaşı 1993-cü ildə Qarabağ torpaqlarında, Azərbaycanın bütövlüyü uğrunda gedən döyüşlərdə yaralanıb. Lakin dedi, cavanam, 29 yaşım var, mən 50-li üstümə götürə bilmirəm deyib, 2000-ci ilə qədər 50-li almadı, özü istəyəmədən almadı. Lakin 2000-ci ildə 50-li bərpa olundu, 21 ildə pensiya alırdı, prezident təqaüd alırdı. Lakin bugün prezident təqaüdü də kəsilib, pensiyası da kəsilib oktyabrın 1-dən. Oktyabrın 4-dündə Mingəçevir şəhər xəstəxanasından, həkim komissiyasından keçib. 9-unda sistemə vurulub. 19-unda imtina gəlib. Lakin 19-undan avqust ayının 12-sinə qədər hər gün gedib yoxlayırıq. Əlavə yoxlanışlar aparılır, əlavə yoxlanışlar aparılır. Lakin avqustun 12-sində gəldi ki, sizə imtina oktyabrın 20-sində verilir. 19-unda verilir. Bu günə qədər sonra bizi aprelin 12-sində Əlillərin Bərpa Cəmiyyətinə bizim müraciətimizə baxarı çağırdılar. Sizi qeydiyyata aldınız. Nə vaxt istəsə çağıracaq, gəlib burada yani yoxlanışdan keçəsin. Aprelin 12-sindən çağırılan qeydiyyatdan keçən insan İyulun 4-dünə qədər yenə müraciət edir. İyulun 4-dündə yenə də hərbi komissiyadan keçdi. Bu günə qədər heç bir cavab gəlməyib, 11 ayda bizlə maraqlanan yoxdur. Bu insan nə yeyir, nə içir, mənim bu Qarabağ əllim, bu xəstəm nə yeyir, harada yaşayır, nə cür yaşayır. Prezident bizə təqaüd verir, prezident təqaüd alırdı, biz pensiya alırdı. Niyə görə hamısı kəsilməliydi? Əgər biz fiktivini çıxmışdıqsa, prezidentimiz bizə niyə təqaüd verirdi? Mənim sözüm prezidentimizədir. Ali baş komandamız, sənin ətrafındakı məmurlar sizi bizdən irgəndirir. Bizim sözümüz sizədir, sizə. Mən sizin dəfələrlə gedib prezident qarşısında duracaq. Yolunuzda dayanıb sözümü deyəcəm. Eşidin məni məmurlar, siz qan içənsiniz. Siz hamının qanını içirsiniz. Bu kişini doluyursunuz yalan yerə. Əhmədəliyev Xəyali Əhmədəoğlu Mingəçevir şəhərindən. 93-cü ilin oktyabrın 5-də aparırlar məni, yəni hərbi torpaqlarımız uğrunda gedən döyüşlərə getmişəm. Yəni, paviski ilə getmişəm, atqazım olmayıb. Dekabrın 28-də də hər iki ayaqlarımdan yaralanmışam. Hər ikisindən yaralanmışam. Və 2000-ci ildə 50-liyə çıxmışam. 21 il pensiya almışam. 21-ci ilin, sentyabrın 29-u komissiyadan keçmişəm. Oktyabrın 27-si sistemə vuruqlar, 29-u imtina gəldi birinci dəfədə. İkinci dəfədə, oktyabrın 4-ündə yenə keçdim, 9-u vurdular. Xəbərim olmadan 19-unda bir kağız da buradadır, göstər o kağızı da. 19-unda mənə imtina gəlibdir, onu mənə bildirməyiblər. Mən təzdən aprel ayının
12'sinde bir de gelmişim. Beni deyip qeydiyyata aldılar. Her yere mektup yazdım. Mektubun sayesinde beni yine çağırdılar. İyulun 4'ünde geldim, komisiyadan keçdim ve dedi 14 gün ərzində sizə, iş günü ərzində sizə məlumat gələcək. Gəlmədi. Avqustun 13-sündə mənə dedilər ki, bəs imtinadır. Hansı mənim imtinam 19-unda gəlibdirsə, niyə mənə bildirməyiblər bu qədər vaxtda? Getmişəm dəfələrlə, həm evdə uşaqlar yoxlayıb, həm özüm getmişəm xəstəxanaya, deyir əlavə yoxlanış davam etdirilir. Belə aldadırlar məni. Bəli, məni. Bəli. Zəhmət olmasa siz burada olmamışsınız. Burada olmamışsınız. Yox, olmamışsınız, düz deyirsən. Xeyr, burada olmamışsınız. Zəhmət olmasa keçir içəri. Bu məsələ araşdırsın, hüquqi qiymətlə necə də qanunvericiliyə uyğun baxın. Siz burada olmamışsınız. Hər iki yan, hər iki yan. Bəli, olunmasa əgər. Hər iki ayaqlarımdan yaralanıram. Mən içirəm burada özüm necə intihar eləyəcək yoldaşımdan ikimiz. Azərbaycan vətəndaşlığından çıxacağıq. And olsun Allaha. Bizi incidir məmurlar. Məsələlər baxılsa, bəli. O formada danışmıyor. Vətəndaşlığın çıxacaqsa. Yox, indi. Bəli, doymuşuq artıq. Xanım. Doymuşuq artıq. Biz incidirlər. Lazımlı şəxsə deyəcək ki, bəli. Prezidentimizə deyil. Hörmətli prezidentimiz, ali baş komandamız. Bizim sözümüz sizədir. Sizin ətrafınızdakı məmurlar biz o qədər incidiblər ki, bizi sizdən diksindirirlər. Biz Azərbaycan vətəndaşıyıq. Azərbaycanımızı sevirik, amma bizi sizdən diksindirirlər. Vallah diksindirirlər. Mən onu demədim. Mənə ayağıma baxır, deyir, göstərir belə. Ona gücün çatır. Mən də onu bilməmişəm. Gətirib mənim baba hərbi komissiya. Mənə barmağım işlədir. Əlillər mənim. Belə sinə eləyir. O belə belə. Bilirsən, o vəzifə soruşmada gedib içəri araşdıraqam. Oldu. Belə şey yoxlayırlar. Bilirsən, o da həkimdir, ekspertdir. Hansısa sualları verməlidir. İndi elə bir boş eləyimiz. Keçin içəri araşdıraq. Oldu. Buyurun. Nahar fasiləsi olmamış, keçin içəri məsələ araşdıraq. Dur. Keçməlisiniz də o araşdırmaq. Keçin. Mənim yol pulum da yoxdur.